Yeniden karşınızdayız. Bugün sizlere demeli İmadəddin Nəsiminin Ağrımaz qəzəlini təhlil edəcəm. Ağrımaz qəzəli bu şeiri oxuyanda sanki biz bu şeirdə lirik qəhrəmanın bir cəsarətli çıxışını, onun o mübariz ruhlu danışığını eşidirik. Yəni burada lirik qəhrəman sanki heç nədən qorxmur, heç bir ölümdür, sonra onu dərs soyulmasıdır. Yəni bu kimi şeylər onu heç də qorxutmur. Ümumiyyətlə İmadəddin Nəsimi bir neçə təriqətin, məsələn, əvvəllər Sufi təriqətinə maraqlanmış, yəni Sufi təriqətinə əsaslanmışdı. Sonrakı vaxtlarda isə Nəiminin başçılıq etdiyi Hürufi təriqətinə qoşulmuşdu. Hətta özünün deməli təxəllüsünü, yəni Nəsimi təxəllüsünü elə Nəiminin adına uyğunlaşdıraraq götürmüşdü. Deməli, hürufi ideyalarını təbliğ eləmişdi. Hürufi təriqətinin davamçılarından idi. Ümumiyyətlə, hürufilər kimləri idi? Yəni, hürufi niyə bu İmadəddin Nəsimi axırda dərsi soyuldu? Niyə buna belə xor baxırdılar? Bunun hamısının səbəbi o idi ki, hürufi yəni hərf sözündən ibarətdir. Onlar hərflərə dəyər verirdilər, o Quranda olan hərflərə dəyər verirdilər. Hətta dedilər ki, o hərflər sanki insanın üz cizgilərində öz əksini tapıb. Yəni, onlar üçün insan müqəddəs idi. İnsan hər bir şeydən, bütün yaradılışların hamısından yüksəkdə dayanır deyir. Yəni, hər bir şey insana xidmət eləyir. İnsanı alçaltmaq olmaz, insanı təhqir eləmək olmaz, ona işgəncə vermək olmaz. Yəni, bunların məqsədi bu idi ki, insan dəyərlidir, insana dəyər vermək lazımdır. Və Nəsimini ona görə dərsini soyurdular ki, onlar elə başa düşürdülər ki, Nəsimi Allahlıq iddiası edir. Ancaq əslində Nəsimi təkcə özünün yox, bütün insanların Allahdan qopan zərrələr olduğunu deyirdi. Yəni insan Allahdan qopan zərrələrdir. Onlar elə insanlara yaxşılıq eləmək, Allaha yaxşılıq eləmək. Yəni sən əgər insana dəyər verirsənsə, insanı incitmirsənsə, deməli elə Allahın dediklərini eləmiş olursan. Yəni Nəsiminin deməli tərəfdar olduğu o hürufi ideyalarının, yəni hürufilərin məqsədi buydu ki, insanı hər şeydən uzaqda tutsunlar. Yəni onların məqsədi Allahlıq iddiası yox, sadəcə olaraq insanların Allahdan qopan zərrələr olduğunu sübut eləmək istəyirdilər. Yəni onu təbliğ eləmək istəyirdilər. Və İmadəddin Nəsimi də 1417-ci ildə, deməli ehtimal olunur ki, 1417-ci ildə Hələb şəhərində dərsi soyularkən bu Ağrımaz qəzəlini həmin o ölümündən əvvəl yazmışdı, demişdi. Və bu Ağrımaz qəzəlində, yenə dediyim kimi, onun cəsarətli çıxışını görürük, onun heç nədən qorxmadığının şahidi oluruq və bu şeirdə gəlin indi təhlilinə baxaq daha doğrusu, bizim üçün daha rahat olsun. Deməli, Ağrımaz qəzəlində, Canə, sən candan, nə kim gəlsə, cigərlər ağrımaz. Həq bilir, bir zərrə neştərdən damarlar ağrımaz. Allaha deyir ki, yəni Canə, sən candan, yəni bizim canımıza, sən candan, yəni Allahdan, gələn nə gəlsə deyir, ciğərlər ağrımaz. Yəni ciğər ərəb mənşəli sözdür, onun mənası bağır, ürək deməkdir. İndi burada da yəni deyir ki, Allahdan bizə nə gəlsə deyir, bizim ürəyimiz ağrımaz. Həq bilir ki, bir balaca iynədən, neştər iynə mənasındadır, iynədən bizim damarımız da ağrımaz. Şaha, mehridən midir, ya aşinalıqdan mıdır? Cismimi sərtaqədəm, min cəz, yararlar ağrımaz. Burada şaha şah mənasındadır. Burada Allaha müraciət eləyir. Allaha deyir ki, sənin mehribanlığındandır mı? Yoxsa ki, dostluğundandır mı ki, mənim cismimi başdan ayağa min dəfə yarsalar belə, mən yenə də ağrımıram. Sərtaqədən başdan ayağa mənasındadır. Cəz dəfə mənasındadır. Yəni, mənim cismimi, canımı başdan ayağa min dəfə yarsalar belə, mən ağrımıram. Yəni, mənim ağrımamın səbəbi nədir? Yəni ki, Allahın mehribançılığı, dostluğu, yəni o Allahı tanıyan insan üçün belə şeylər onu ağrıtmaz.
Fitvasından zahidin nahəq məni gər soyalar. Qəm deyil səndən şaha, görcəş damarlar ağrımaz. Fitvasından zahidin, yəni zahidin o verdiyi hökümdən, əmirdən məni əgər soyurlarsa, onda deməli bu şeylər mənə, bütün bu qəmlər mənə, yox, bütün bu mənim başıma gələn şeylər deyil, Allaha deyir ki, səndən gəlibsə, bunu görsəm, bir də mən bunu, yəni o, bu mənim başıma gələn hadisələr Allahdan gəlibsə, bu mənim üçün qəm deyil, mənim damarlarım ağrımaz. Zahidin əfsanəsindən soydular nahaq məni, həq bilir səndən şəha, sahib nəzərlər ağrımaz. Zahidin əfsanəsindən, boş-boş sözlərindən məni nahaq yerə soydular. Yəni, Zahidin əfsanəsi deyəndə, orada Zahid ona deyir ki, bəs, hətta orada deyilir ki, Zahidlə onun diyaloğu, Zahidlə, Zahid orada kimdir, din adamlarındandır da, o Nəsimini Allah, özünü Allah hesab eləməsini danışır. O da deyir ki, onun boş-boş sözlərindən məni nahaq yerə soydular. Həq bilir ki, səndən şaha sahib nəzərlər ağrımaz. Həq bilir ki, Allaha deyir ki, Allah həq bilir ki, sahib nəzərlər, nəzər sahibləri heç vaxtı ağrımır. Yəni, o başa düşən insanlardır, o düşüncəli insanlardır, bunlar heç vaxtı ağrımır. Şişəmi üçün daşə çaldım, həqqi izhar eylədim. Çeşmi əhvəl ağrıdan arif bəsərlər ağrımaz. Şüşəmi deyir daşə çaldım, haqqı izhar elədim, aşkar elədim. O həqiqəti görə bilməyən adamları ağrıdan şeylər arif bəsərləri ağrıtmaz. Yəni, arif nədir? Arif, deməli, başa düşən insanları o bəsər görmək mənasındadır. Yəni, arif bəsər o başa düşən insanları görə bilən insanları, haqqı görə bilən insanları ağrıtmaz. Bax, çeşmi əhvəl ağrıdan, yəni ki, həqiqəti görə bilməyənləri ağrıdan şeylər, bu həqiqəti görə bilən arif insanları, başa düşən insanları ağrıtmaz. Zahidin bir barmağın kəsən dönər həqdən qaçar, gör bu gerçəyə aşiqi, sərpa soyarlar, ağrımaz. Zahidin, orada Zahid buna deyir ki, kimin üstünə, Nəsiminin üstünə Nəsimidən bir qan atılsa, həmin o hissəni kəsmək lazımdır. Sonra elə olur ki, həmin Nəsimin soyanda onun qanı Zahidin üzərinə atılır və Zahid də əslində barmaq kəsilməli idi axı onun o qan düşən yeri. Amma o kəsməsinə razı olmur. Deyir ki, ona görə bu şeirdə bu hissəni deyir ki, Zahidin bir barmağın kəssən dönən həqdən qaçar, gör bu gerçəyə aşiq ki, sərpə soyarlar, ağrımaz. Yəni, Zahidin bir barmağını kəssək, verdiyi sözdən dönəcək, yəni haqdan, düzgünlükdən dönüb qaçacaqdır. Amma məni başdan ayağa soyurlar, amma mən ağrımıram. Cəhli namərdin qaçan meydan günündə yeri var, əhər bilir meydan qədrin, kim qədərlər ağrımaz. Cəhli namət burada cahil namət deməkdir. Cəhil, cahil sözündədir. Yəni, cahil namət o qaçan, meydandan qaçan həmən o zahidə deməkdir. Yəni, o meydandan qaçan həmən bu cahil namət insanların qiyamət günündə yeri var. Yəni, qiyamət günündə bütün bunların hamısı onlardan hesab olunacaq. Ər bilir, meydan qədrini deyir, ər bilir. Onlar ki, qədər qiymət bilən insanlardır ki, və onlar da ağrımazlar. Soyun, ey murdar sallaqlar, Nəsiminin tənin, bunca namərdi görün, birər qıyarlar, ağrımaz. Burada deyir ki, ey murdar sallaqlar, burada murdar sallaqlara müraciət eləyərək deyir ki, Nəsiminin bədənini soyun. Siz bu qədər namərdi görün, birər qıyarlar, ağrımaz. Yəni, bu qədər namət varkən, bir dənə əri qıyırlar, ancaq o ağrımır. Yəni, burada bir ər kişi Nəsimidir ki, onu da qıyıblar, ancaq o ağrımır. Deməli, qəzəl Əruz Vəzini Rəmə Bəhrində yazılıbdır. Təriqət şeirlərindəndir. Hirofili ideyalarını əksilətdirmişdir. Şeirdə problem nədir sizcə? Bir baxaq. Şeirdə problem odur ki, haqqı deyən insanlar, düzgün insanlar, deməli, cahil insanlar tərəfindən əzaba düçar olur. İdeyası da odur ki, məsləyindən dönməyən insanları heç bir
ölüm qorxusu ağrıtmır. Bax, ideyası da bunu demək olar. Sonra bu şehirdə dediyim kimi 2 3 4 yerdə hətta burada müraciət var. Şəha, şəha, şəha 3 yerdə. Yəni ikinci, üçüncü və dördüncü beytlərdə Allaha müraciət vardı. Ən sonuncu beytdə isə murdar sallaqlar deyə müraciət eləyir. Yəni şeirdə cəmi 4 müraciət var. Müraciət obyektləri nələrdir? 3 müraciət obyekti Allahdır. Birində isə deməli murdar sallaqlar deyə müraciət eləmişdi. Nəsiminin özünə burada müraciət yoxdur. Onu yadınızda saxlayın. Yəni burada şair özünə müraciət eləməmişdi. Və şeir deməli qəzəl janrındadır. 3 3 6 8 beytdən ibarətdir. Rəməl bəhrindədir. Təriqət şeirlərindədir. Belə. Bu qədər. Düşünürəm ki, sizlər üçün faydalı olacaq. Daha çox insanın paylaşması üçün, daha çox insanın faydalanması üçün abunə olmağı unutmayın. Videolarımıza like atmağı, şərh yazmağı unutmayın. Sağ olun.